Şəhid Şəhriyar Quliyev 1990-cı il mayın 25-də Ağdam rayonunun Cinli kəndində anadan olub. 1997-2008-ci illərdə Sumqayıt şəhərində Məhəmməd Füzuli adına 15 nömrəli tam orta məktəbdə təhsil alıb, ailəli idi, iki yadigar övladı qaldı. Bugün Ağdam şəhidi Şəhriyar Quliyevin mövludu günüdür. Bu münasibətlə Ağdam rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə Ağdam Muğam mərkəzində şəhidin ictimai televiziya tərəfindən hazırlanmış filminin təqdimatı oldu. İlk öncə Ağdam İcra başçısı Vaqif Həsənovun və şəhid ailəsinin iştirakı ilə Muğam mərkəzinin foyesində təşkil olunmuş fotosərgi və onun adına çap olunmuş kitablara baxış keçirildi. Daha sonra isə ölkənin müxtəlif bölgələrindən gələn şəhid ailələrinin, qazilərin, rayon icra hakimiyyəti və hüquq-mühafizə orqanlarının nümayəndələrinin, ictimaiyyət əhlinin iştirakı ilə filmə baxış keçirildi. Film təqdimatından öncə isə Azərbaycanın dövlət himni səsləndi. Milli qəhrəman Şükür Həmidov yaralananda ilk sözü bu olub ki, mənim igidimi vurdular, birdən onun nəşini ermənilər aparar, tez gedib onu oradan götürün. Vətən müharibəsində canından keçən Azərbaycan igidlərindən biri xüsusi təyinatlı qüvvələrin giziri Şəhriyar Quliyevdir. O göstərdiyi qəhrəmanlıqlara görə ölümündən sonra Qarabağ ordeni ilə təltif olunub. Gündüz şəraitində maskalanıb gözlədim, yaxın da zorun. Bu istiqamətdə bir maşın gəldi, xəbərlədi bizə rabitənə. Şəhərdən mövqələrimizə keçməyimizi dedi. Hər öz mövqəni işinin başına keçsin ki, bir maşın gəlir. Gözlədiyimiz maşın həqiqətən gəldi. Pusku vaxtı biz komandanı Şəhriyardan gözləyirdik. Əmir Quliyev Şəhriyardan gəldi. Biz şok atış elədik. Düşmənin Şəhid anası Xalidə Quliyeva Ağdamdan məcburi köçkün düşdüklərini deyib. Şəhriyar iki oğul övladlarından biri idi. Ağdamdan çıxanda 2 yaşı var idi. Köçkünlüyün ilk illərində Sabirabadda, Yevlaxda yaşadıq. Sonra Sumqayıta köçdük. O ermənilərin bizə yaşatdığı bütün bu zülümləri görə-görə böyüdü. Ona görə də həmişə hərbiçi olmaq və qisas almaq istəyirdi. 2007-ci ildə əskərliyə gedəndən sonra dedi ki, kursa yazılacaq. Nə qədər çəkindirsək də, bu işin ağırlığını anlatsaq da vazgeçmədi. 13 il ərzində bir dəfə şikayət etmədi ki, mənim işim ağırdır. Xüsusi təyinatlı qüvvələrdə 10 il işləyəndən sonra qüsursuz xidmətinə görə ona medal verdilər. Gürcüstana dağçılıq təliminə getdi, Türkiyədə təlimlərə qatıldı, oradan medalla qayıtdı. Həmişə deyirdim ki, bu iş çətindir, çıx, deyirdi ki, nə danışırsan ana?
Mən sona qədər bu işdə olacağam və axırda torpaqlarımızı alacağam. Müharibə başlamamışdan 3-4 gün qabaq ona dedim ki, Şəhriyar, müharibə olsa siz bu torpaqları geri qaytara biləcəksiniz. Üzümə baxıb dedi ki, əlbəttə, erməni kimdir ki? Sonra da iki uşağını göstərib əlavə etdi ki, Qarabağ probleminin həllini uşaqlarına saxlaya bilməz. Qoy dərdimiz bir dəfəlik qurtarsın. Müharibəyə gedəndə də demədi, bircə kəlmə təlimə qatılacağını bildirdi. O, 27 gün Horadizdə, Füzulidə, Cəbrayılda, Qubadlıda döyüşdü və Füzulidə, Cəbrayılda bayraq astı. Zəng edib deyirdi ki, ana, bura gələndən döyüş həvəsimiz daha da artıb, bizə qüvvət gəlib. Xocalda nə qədər qırğın olmuşdursa, bizə qarşı vəhşilik edilmişdirsə, hamısının qanını aldıq, Allah qoysa qələbə ilə gələcəyik. Qubadlıda oktyabrın 20-si ağır döyüş oldu. Yaralı əskərin birini çıxarıb, ikincini aparanda snayperlə Şəhriyarı vurublar. Elə ordaca keçinib. İki gündən sonra onun nə işi gəldi, mənə deməmişdilər. Mənə demişdilər ki, yaralanıb, qapını açanda tabut gördüm, vətən sağ olsun. Film təqdimatından sonra Ağdam rayon icra başçısı Vaqif Həsənov çıxış etdi. O, bütün şəhid ailələrinə və qazilərə tədbirdə iştirak etdiklərinə görə təşəkkürünü bildirdi və şəhid Şəhriyar Quliyevin qəhrəmanlığından söz astı və belə igid qəhrəman övlad böyütdüklərinə görə şəhidin valideynlərinə öz minnətdarlığını çatdırdı. O, torpaqlarımızın hər qarışını öz canı qanı bahasına alan şəhidlərimizə və bizə zəfər sevincini bəxş edən, suverenliyimizin bərpasında əlindən gələn əsirgəməyən, hər zaman dövlətimizin başını uca edən Ali Baş Komandan Prezident İlham Əliyevə təşəkkürünü bildirdi. Tədbir daha sonra bədii ədəbi kompozisiya ilə davam etdi. Vətənpərvərlik ruhunda mahnılar səsləndi. Sonda isə Şəhidlər Xiyabanı ziyarət edildi. Gündüz apardıq mübarizə,
düşmənə dağ çəkmişik, həsədlə baxır bizə. Şəhidləri anırıq, qazilər baş tacımız, onların sayəsində bitdi bütün acımız. Xalqın qalib xalq kimi daima yaşayacaq. Qarabağ əvvəlki tək cənnət deyər olacaq. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Bu qəhrəmanlar qarşıda onu göstərdi. Sağ olun, öz minnətdarım.